bütün peyvəndlər xəstəliyə yoluxmamağın qarşısını almaq, yoluxduğu zamansa o xəstəliyin yüngül bir şəkildə keçilməsini təmin etmək üçündür. Təbii ki, su çiçəyi ilə yoluxmuş insan və yaxud da su çiçəyi ilə kontaktda olmuş insan ilk 3 gün ərzində, ən gec isə 5 gün ərzində su çiçəyinə qarşı peyvənd vurdurması məsləhətdir. Peyvəndi vurduqdan sonra bu adam su çiçəyinə yoluxmayacaq deyə elə bir şey də yoxdur. Yəni o xəstəliyi yoluxma ehtimalı var, amma yoluxduğu zaman da o xəstəliyi peyvəndlənmə olduğuna görə çox yüngül keçir və bəzi çox ağırlaşmalar var, bu ağırlaşmalar olmur.